Salam, UEP Production-dan hər kəsə salamlar. Bugünkü partimiz Let's Glow adlanır və gördüyünüz kimi yavaş-yavaş millət artıq yığılmağa başlayır, toplaşmağa başlayır. Bildiyiniz kimi UEP Production olaraq diskotekalar təşkilatçısı şirkəti, mini şirkət demək olar buna, ardısa olaraq hər zaman mütəmadi olaraq bu cür yığıncaqlar təşkil edir, diskotekalar təşkil edir və 2-3 aydan bir, 4 aydan bir yaxşı bir diskotekalar əylənmək üçün, rahat istirahat etmək üçün və nəhayət ki, oynamaq üçün və yetərincə istirahat etmək üçün bu cür partilər təşkil edir. UEP Production gördüyünüz kimi loqolarımız da orada var və biz bugünkü partini O Radio Az'ın məlumatı dəstəyi ilə, onun köməyi ilə keçiririk. Həmçinin bugünkü partimizi keçirməyə bir şirkət də dəstək olub bizə, Baku Art şirkəti. Onlara dərin minnətdarlığımızı bildiririk. Deməli, Baku Art şirkəti nə ilə məşğuldur? O, luminofor və fluorescent kraskaları ilə məşhurdur. Daha doğrusu, o məşhur olacaq, biz buna ümid edirik. Çünki Azərbaycanda ilk nümayəndəlik məhz 2 həftədən sonra haradasa yaxın vaxt ərzində artıq açılacaq. İzmir küçəsində olacaq bu, Bakı şəhərində. Demək, haradasa Avropa otelinin yanında olacaq və siz bu şirkətə müraciət etməklə öz evinizi, mənzilinizi və yaxud da ofisinizi daha da yaxşı, daha da qəşəng, daha da baxımlı edə bilərsiniz. Çünki bu şirkət sizə imkan yaradır ki, siz öz divarlarınızı, öz yeri və yaxud da belə deyək, pataloqu hətta 3D bəzəklə bəzəyəsiniz və elə bir orada təəssürat yaranacaq ki, sanki siz əgər yerdə dəniz şəkili 3D vasitəsilə çəksəniz, sanki dənizə daxil olursunuz və yaxud səhralığa daxil olursunuz, nəysə. O Radio Az barəsində məlumat bildirmək istəyirəm. Çox gözəl bir radiodur. Azərbaycanda demək olar ki, ilk internet radiolardan biridir və biz ümid edirik ki, tez bir zaman ərzində O Radioda Azərbaycan radio məkanında öz yerini, layiqli yerini tutacaq. Çünki internet radiolar arasında demək olar ki, hal-hazırda O Radio birincilər siyahısındadır və irəliləməyə də davam edir. Hər bir zaman siz oradio.az saytına daxil olmaqla bizi dinləyə bilərsiniz. Maraqlı verilişlər olur orada. Misal üçün deyə bilərəm, ulduzlu saat verilişi. Çox gözəl bir qonaqlar olur hər bir zaman. Həftədə 3 dəfə, səhv etmirəmsə, bəli, 3 dəfə həftədə bu veriliş efirə çıxır və saat 8-də, demək 20:00-da siz bu verilişi dinləyə bilərsiniz. Qaçırmayın heç bir verilişi və vaxt keçdikcə, zaman ötdükcə mən inanıram ki, Azərbaycanda internet texnologiyaları inkişaf etdikcə O Radio Az saytı, internet radiosu daha da inkişaf edəcək və hətta FM dalğalarını da geridə qoyacaq. Nə bilmək olar, bəlkə də bir vaxt gələcək ki, O Radio Az internet radiosu həmçinin FM dalğalarında da dalğalanacaq və öz layiqli yerini tutacaq. Hələ isə bu qədər, birazdan bizim təşkilatçılardan biri Fərux Sultanov danışacaq bu kameraya. Mən isə sizə hələlik demək istəyirəm və bu partinin gedişatında siz bizim maraqlı təəssüratlarımızı, maraqlı kadrlarımızı izləyə biləcəksiniz. Mən isə MC Elşən, bu partinin aparıcısı olacağım. Gördüyünüz kimi bəcikim də buradadır, baxa bilərsiniz. Və əlimdən gələni etməyə çalışacağım ki, çox gözəl bir parti olsun və bura gələnlər əylənsinlər, sevinsinlər, rəqs etsinlər, həyat yaşasınlar. Bu qədər. И прошла очередь, я вам скажу, что очень хорошо. И я надеюсь, что и на этот раз все будет супер. Я хочу для начала представить сегодня вам наших диджеев. И прошу для них аплодисменты. И наши диджеи с вами будут Double Sound. Диджеи Классо, аплодисменты. Спасибо. Да, внимание, еще один представитель, да, вот сам, это диджей Рэй. Аплодисменты, пожалуйста. И официальный диджей саундтрека Эли, диджей Фрэй. Аплодисменты. Всего лишь. И все, хорошо. Диджей Фрэй. Спасибо. А также сегодня наши партнеры.
наша это интернет-радио, которое на данный момент идет от передовой Азербайджана. Это Здравствуйте, меня зовут Фарух. А меня зовут Кенан. Мы организаторы EP Production. И хотим вам сказать, что сегодня проходит у нас вечеринка от EP Production под названием Let's Glow. Эта вечеринка первоначально была 2 года назад в клубе Midkarting, в котором очень-очень много было людей и суперски все прошло. Она связана с красками. Краски 3D варианта, они горят только под Black Light, заказаны с Германии. И сейчас, на данный момент, в элите Sound Factory Club под организациями UP Production проходит вторая часть Let's Glow 3D. И я думаю, всем здесь нравится, вот там бум-бум, все, много людей, и всем это нравится. Будьте с нами. Будем кайфить. Это? Могу сказать только одно, то что те люди, которые не пришли на эту вечеринку, они потеряли очень многое. Спасибо за поддержку, спасибо за то, что пришли на нашу вечеринку. Могу сказать еще раз, могу подчеркнуть одно, то что люди потеряли многое, которые не пришли на эту вечеринку. Короче, спасибо за все вам.